Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 24 noyabr 2025-ci il. Buyurun, baxın əziz izləyicilər, iki baş əsl kasıb malı yanı balalıdır. Biri birinci qarnadır, biri ikinci qarnadır. Hər ikisi də dişi bala ilandır. Maşallah olsun. Gördüyünüz kimi sağlam mallardır. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu iki baş yanı balalıdır. Mal sahibi deyir, 3-4 litr arası təxmini süd verirlər. Hal-hazırda mal sahibi südlərini sağmır. Çünki altındakı balalar əmir. Alan adam sağa da bilər, sağmaya da bilər. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu iki baş malın kom qiyməti 3500 manatdır. Çox münasibdir. Əsl kasıb malıdır. Mal sahibi deyir, real alıcı olsa aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Sağlamlığına mal sahibi 100% cavabdehdir. Yəni sağlamlığına 100% zəmanət verir.